Açıq etiraf edim ki, verilişlərə antipatiyam var. Sferaz bizim media istinadan xəbər verir ki, bu sözləri meyxanaçı və müğənni Üzeyir Mehtizadə qonaq olduğu həmin zar axşam şovusunda deyib. Sənətçi bildirib ki, əvvəllər onu verilişlərə qonaq çağırıb vurmağa çalışıblar. Verilişlərə antipatiyamın səbəbi vaxtı içən üstümə çox basqınların olmasıdır. Bəlkə də ondan travma almışam. Məni efirlərə çağırıb o qədər hadisələrlə üz-üzə qoyurdular ki, indi də elə şeylərin təsiri altındayım. Vuruşdurmurdular, sözün əsl mənasında məni vururdular. Vuruşdurmaq iki tərəfli döyüşmək deməkdir. Efirə çağırıb əlimi qolumu bağlayıb, burada səni döyəcəklər, belə verilişlər görən insanım. Verilişlərə gec-gec çıxmamın bir növ səbəbi bundardır.